Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Gözəl qardaş bacılar, əziz böyük ailəmiz. Hələ ki video çəkə bilmirik, səbəb gərgin işimizin olmasından əlaqəlidir. Yəni ki, gərgin işimiz nədir? Səhər-səhər bir partiya, deməli, anam kəhliyin evinə Elmira bacımızın maddi dəstəyiylə paltar yuyan, ütü, Eli bacımızın dəstəyiylə ət maşını, Əmirxan əmimizin dəstəyiylə bir ədəd xalça, Eli bacının maddi dəstəyiylə bir ədəd mətbəximizə xalça aparıb vermişəm Talih Maliyev usta, hal-hazırda işləyir. Deməli, patistansının müdiri ilə danışmışam. Xahiş eləmişəm ki, təcili olaraq bizə bir dənə montyor göndərsin ki, köhnə sayğacımız, yəni tamaşaçılar da baxır, tamaşaçılara konkret ləzzət eləmir ki, o gözəllikdə evin böyründə o köhnə sayğac. Ona görə də sayğacı çəkib qonşunun barısına yanında, yəni kasalkanın yanında qoyulacaq və stolbadan birbaşa köhnə xəttlər ləğv olunub, yenisi aldığımız qalın kabellə. Bunlar hal-hazırda qızğın iş gedir o üzdə. Mən isə, əziz dostlar, heç bir gün həkimə də getmədim. Üstünüzə sağlıq. Gecə səhər həkimi böyrəyim pristup verib. Bir də cibimdə dərman, bu işləri həll edirəm. Hər biriniz yaxşı bilirsiniz ki, yəni o Firdun əmin naləsi bir balaca zəifdir, bir balaca passivdir. Ona görə də işin üstündə özüm durmalıyam. İndi bu videonu çəkməkdə sizlərdən yeganə xahişim bizə kömək eləməyinizdir. Köməyiniz nədir? İndi mən buradayam. Gördüyünüz kimi gözəl bir mebel mağazasındayam. Gəlmişəm bura. Əzizlərə, bura gəlməyimin məqsədi nədir? Əvvəla, Eli bacımızın maddi dəstəyi ilə yenə stul-stul dəstə almağa qonaq otağımıza. Elmira bacımızın maddi dəstəyi ilə mətbəximizə gördüyünüz bu gözəl stul-stul dəstlərindən birini almağa və astaralı Təranə bacımızın maddi dəstəyi ilə 2 ədəd, bax gördüyünüz, işvanerləri almaq üçün. Deməli, Moldovada yaşayan Kəlbəcərli Elxan qardaşımızın dəstəyi ilə də qoşa çarpayı anam kəhli ilə Firdun əmimizə. Bax, bunlar ayrı-ayrıdır, bunun qoşasını. İndi sifarişini veririk. 2 ədəddə, bax bu gördüyünüzün, bunlar görsünüz uşaq üstündə yığılıb. Biz elə bir 250 manata bunun altında dəmiri, üstündə çarpayısı. Bu görsünüz, pramoy taxtadır. Amma o dəmirləndir. Yəni, dəmirin çarpayısını götürüb böyük. Yəni, yadınızdadır, Şəhid Toğrulun evi tikiləndə Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəmkirli 20 yaşlı qardaşımız ki, aldıdır. Yəni, böyük razibəldə. Bizdə adətən evlərə xırda alır. Çünki tikilən evlərimizin körpələri balaca olur. Amma burada belirsiz böyük uşaqlardır. Nəsə, əzizlər, bunlar öz yerində. Bunların rənginə qədər sifarişini vermişəm. Yəni, yataqlarımız, çarpaylarımız, ümumən 2 dənə bir maxsus bir ibad üçün, bir də valideynlər üçün sifarişini vermişəm. Bax, bu rəngdə olacaqdır. İndi bunu mən əvvəlcədən verdim. Bu rəngdə vermişəm rəngini. Bu öz qaydasında. İndi burada, əziz dostlar, bax gördüyünüz Emmobet bərkədən çox möhtəşəm stul-stul dəsti görürsünüz. Qiyməti 650 manata. Bax bu gözəl stul-stul dəstini görürsünüz. Eli bacımız tərəfindən alınır. Bunu da çəkirəm. Ona görə ki, sizlərdən elə istəyirəm ki, soruşam. Bax bunu alaq komplektin. Yoxsa bunu alaq, yoxsa ki, bunları, yəni stullar bunlar olacaq, ya bu, ya o. Oturacaqların istəyirəm bundan alam, böyük ailə. Yenə də sizin qərarınız önəmli olacaq, amma mən kirləməməkdən ötürü istəyirəm ki, oturacaqlar bu olsun. Bu mənim öz zövqümdür, amma yenə hər şeyi boşlayıram sizin zövqünüzə. Deməli, əziz dostlarımız,
Onu da deyim ki, Elmirə bacımızın dəstəyi ilə, yəni ki, bizə göndərdiyi ümumi puldan mətbəx meybelinə, stula göndərdiyi puldan əlavə qalan pula 250 manatlı krafatın birini sifarişini vermişik. Bir dənə də ütü alıb, aparıb çatdırmışam. İndi bax buradan, bax görün, bax bu da mətbəx üçündür. Bu rəngdə. Bunları görürsünüz, mətbəx stullarıdır. Baxırsınız. Bax bunlar hamısı mətbəx stullarıdır. İndi mən öz zövqümü deyirəm. Özüm, yəni öz gözüm bax bunu tutubdu. 4 dənə oturacağı ilə. Aboyun rənginə uyğun gəlsin deyə. Bax bunu da ala bilərik. Bunu da ala bilərik. Və bu birisini də ala bilərik. Bunu soruşmayın. Çünki bunu alsaq onda çarpayı ala bilmirik. Həm də niyə bunu almağı istəmirəm? Ona görə ki bu mətbəximizə yerləşməyəcək. Baxın, divanla bu stullar qoyulsa mətbəxə giriş çıxış mümkün olmayacaq. Yəni ki bu dirənəcək ayna tərəfə, ayna tərəfə. Yəni bir tərəf aynada olacaq. Deməli 4 nəfər sərbəst, biri o başdan, biri bu başdan, 2 nəfər də bu başdan oturub sərbəst yeməyini yeyəcək. Çünki divanla alası olsa mətbəxin girişi çıxışı demək olar ki bağlanacaq. Yəni mətbəximiz eni bir o qədər də enli deyil. Düzdür, uzunluğu yaxşıdır, 4-dən artıqdır, amma eni bir o qədər də enli deyil. İndi baxın əzizlərim, sizlərdən xahişim odur ki baxasınız bizə bu seçimlərdə, ancaq rəy bölümündə. Yəni WhatsApp-a telefon zəngi eləməyin, çünki telefonla götürə bilməyəcəm, başım qarışıqdır. Xahiş edirəm bu barədə yazın. Rəyləri oxuya biləcəm, amma telefon zəngini götürə bilməyəcəm. Çünki nəyə görə? Rəyləri vaxt tapan kimi girib oxuyuram, amma telefon zəngini siz zəng eləyən vaxtı mənim başqa işim ola bilər. O yüzden deyirəm ki, rəylərdə yazsanız sevinərəm. Bax bu da ala bilərik, bax bunu da ala bilərik. Dəst. Bax bu vəziyyətdə bunu da dəst ala bilərik. Və bu iki dənəni də dəst ala bilərik. Dediyim kimi, hal-hazırda da bax podvalda bu mağazanın altı sexdir. Burada deməli mətbəx mebelimizin dünənlərim canlını izləmişsinizsə görmüşsünüz. Orada soyuducu, bir balaca soyuducu ilə mətbəx arasında təxminən bir şkaf qədər yer boş qaldı. Biz də istəmədik ki o yer boş qala. Həm mətbəximiz çox gözəl görsənəcək. Həm də yerə qənaət eləyəcək. Ona görə də aşağıda sifarişim vermişəm, əlavə pulumu da ödəmişəm ki bunun yəni ümumi adiyyəti yoxdur. Həmən o bir dənə də əlavə işqab yığılsın. Və pituminüt qamızın karafqası da yığılıb hazırdır. İndi biz əgər bu günləri maşın tapa bilsək ATK. Çünki bunları, əziz dostlar, balaca maşından aparmaq olmur. Səhər-səhər tostoran, ət maşını, paltar yuyan maşını, bir də Kitay qrupunun adından da bir ədəd İran peçi. Durbası, dirsəyi bir yerdə alıb aparıb, vermişəm ki, Taliyə usta onları həll eləsin. Pərdələrimiz hazırdır. Pərdələrimizi, ya bəlkəm də Günnar bacı, Ruslanın anası işləyirlər üstündə, hazırlayırlar, yəni taxmağa. Pulu da ödənilibdir, sağ olsun. Gözəl vidadəmimizin ailəsi adından alındı. Allah əvəzin versin inşallah. Bunları indi maşını gəlsə, maşın, bax, qardaş hal-hazırda sürücü ilə danışır. Deməli, maşın gələsi olsa biz 2 dənə şvanerimizi, stul-stul dəstini, stul-stul dəstini və bir də mətbəximizin stul-stul dəstini. Bunları aparıb bu günlərim yerbə yer eləyəcəyik, xalçalarımız, cəbələrimiz. Sabah yox, birsü günü isə, sabah yox, birsü günü isə günortaya qədər də 2 dənə çarpayı İbad Maqsud üçün, hərəsi üçün biri. Bir də qoşa çarpayı atam, anam Kəhli ilə Firdun əmi üçün. Məndən demək bu qədər. Yəni videomuzun olmamasında səbəbini dedim. Həm həkimdə olmuşam, böyrəyimdən analiz vermişəm. Həm də bax bu işlərin üstündə olmuşam. Deməyin ki, Erşən qardaş bugün canlaşıb bizi sevindirmədi. İnşallah axşam da çəkilişimiz olacaq. Yəni bundan sonra da axşam bir gözəl çəkilişimiz video kamera ilə çəkiləcək. Evimizin gözəlliyini, yəni mebellərimiz, hədiyələrimiz evimizi necə gözəl tutur, pərdələrimiz evimizi necə gözəl tutur.
hamamımıza isti su gələcək bugün, mətbəğimizdə isti su gələcək. Bunların hər birini görəcəksiniz. Sizlərdən yeganə xahişim odur ki, yaxşı işlərə, bax, millətimizin, xalqımızın, bax, bu gözəl xeyirxalq insanların bu gözəl əməlli işlərinə like verin. Like verin ki, xalqımız, millətimiz görsün ki, necə gözəl xeyirxalq insanlar var bu elimizdə, obamızda. Sağ olun, məndən hələlik bu qədər.